Hörmətli və əziz yeni çağırışlar. Bir gün enişteynə sizi digərlərindən fərqləndirən əsas xüsusiyyət nədir sualını verdikdə cavab verir ki, hədsiz dərəcədə maraq göstərməyim. Enişteyn deyir ki, məsələn, əgər siz insanlara samanlıqda bir iynə tapın desəniz, onlar bir iynəni tapdıqdan sonra dayanacaqlar. Mən isə mümkün olan digər iynələri də axtarmağa çalışacağam. Əziz yeni çağırışlar. Yeri gəlmişkən, yeni çağırışların bugünkü qonağı Coursera beynəlxalq onlayn təhsil platformasının CEO-su cənab Cef Maajioncalda düşünür ki, maraq göstərmək öyrənməyin xüsusi soğusudur. Biz bugün rəqəmsal dünyada öyrənmək barəsində danışacağıq. Məlumat üçün qeyd edək ki, Coursera hər kəsə istənilən yerdə aparıcı universitet və şirkətlərin onlayn kurslarına qoşulmaq imkanı yaradan beynəlxalq təhsil platformasıdır. 115 milyondan çox istifadəçisi olan platformada 5400-dən artıq kurs mövcuddur. Coursera 300-dən çox aparıcı universitet və şirkətlə tərəfdaşlıq edir. Cənab Maajioncalda, təklifimizi qəbul etdiyiniz üçün bir daha sizə dərin təşəkkür edirik. Sizi görmək çox xoşdur və şərəfdir. Mr. Maajioncalda, dear Jeff, it's very nice to host you, and thank you enormously. Thank you indeed for accepting our invitation. Thank you for having me here. I'm real excited for our conversation. Çox sağ olun ki, mənə dəvət etmisiniz. Bugünkü söhbətin həsrətindəydim. Çox sağ olun, cənab Maajioncalda. İcazənizlə söhbətimizə başlayaq. Cənab Maajioncalda, bildiyimə görə musiqi nəzəriyyəsi ilə də maraqlanırsınız. Təhsillə musiqinin ortaq nöqtəsini müəyyən etsək, bu ortaq məqam yəqin ki, insanların ruhuna toxunmaq olar. Yəni, musiqi də təhsil kimi insanların ruhuna toxunur. Bəs siz təhsilə nə zaman toxundunuz? Təhsil sizə nə zaman toxundu? Mr. Maajioncalda, I understand you are also interested in music history, in music theory. So the common feature, I guess, of the education and music is that they are both touching the human soul. So they are moving the human soul, touching the human soul. And when did you actually touch the education? And when did education touch you? When did education move you? You know, I've enjoyed education and being a student ever since I was a little boy. I was always curious. I always asked why. And my parents, you know, they taught me a lesson that I used for my daughters. I have 3 daughters who are now 25, 29, and 31 years old. And I followed my parents in adopting the practice that when they asked why, when my daughters asked why, I would always give them the answer. I asked why my entire life. And my parents and my teachers would always try to give me an answer. And so I've just continued to be curious about what's happening in the world. And I've been very fortunate to have parents and teachers and friends and colleagues who will always talk to me about the things I'm curious about. Cəfər bəy, bilirsinizmi, mən hələ uşaq ikən, balaca oğlan uşağı idim, o zaman xatırlayıram ki, hər şeyə maraq göstərirdim. Yaman maraqcanlı idim, hər şey mənim üçün çox maraqlı idi və eyni şəkildə də öz övladlarım, mənim 3 qız övladım var, müvafiq olaraq 25, 29 və 31 yaşında və mən onları da eyni şəkildə tərbiyə vermişəm, eyni şəkildə böyütmüşəm. Bu mənim üçün bir yaxşı ibrət olmuşdu, valideynlərindən qəbul etdiyim bir irs olmuşdu. Həmişə soruşurdum və soruşmağa davam edirəm, nə üçün sualını. Və qız övladlarım da elədir, onlar da nə üçün sualını verirlər. Həmişə, yəni həyatım boyunca xatırladığım qədərilə, şuurlu həyatım boyunca istər valideynlərim, istər müəllimlərim, istər dostlarım olsun, həmişə ətrafımda baş verənlər, hadisələr, yəni dünyada baş verənlər, hər şeyi maraq edirdim. Və indiyə kimi də bu vərdiş məndə də var, qızlarımda da var. Və mənim bəxtim gətirib ki, həm valideynlərim, həm müəllimlərim, həm dostlarım həmişə bunu təqdir ediblər. Cənab Maajioncalda, bəs təhsilə təbliğ etdiyiniz əsas ideya nədir? Təhsilə təbliğ etdiyiniz əsas ideya barəsində nə demək istərdiniz? Mr. Maajioncalda, what is the main idea that you promote in education? What is that main idea that you support, that you promote in education? I think that education is the path
to opportunity for an individual. But when I look more broadly at the United Nations Sustainable Development Goals, education is really the foundation of almost every other of the 17 United Nations Sustainable Development Goals. Education is the foundation that will promote almost all others. It will promote human prosperity. It will help us protect the planet. But education will be the key to, humanity moving forward. Cəfər bəy, bilirsinizmi? Mən düşünürəm ki, fərdi qaydada götürsək, təhsil uğura aparan bir yoldur, bir fərdi inkişaf baxımından bir yoldur. Amma daha qlobal götürsək, BMT DİM miqyasında, DİM yəni dayanıqlı inkişaf məqsədləri miqyasında, biz görürük ki, təhsil bütün digər dayanıqlı inkişaf məqsədlərinə aparan və onun təməlini təşkil edən çox vacib bir elementdir. Yəni, digər 17 dayanıqlı inkişaf məqsədlərinin hamısında təhsilin çox müstəsna rolu vardır. İstər insan və bəşəriyyətin rifahı olsun, güzaranı olsun, istər planetin qorunması olsun, onun ekoloji cəhətdən dayanıqlığı olsun. Burada hamısında başlıca şərt təhsildir. Bəs siz öz fəaliyyətinizlə təhsildə nəyi təbliğ etməyə çalışırsınız? Well, how about individually in your activities, in your career, in your employment, in your engagement? What do you specifically promote in the education activities individually? Yeah, what we really focus on is helping people discover what they love. I mean, so a lot of people that come to Coursera, they come in order to advance their lives and advance their careers. And so we have a growing number of what we call professional certificates. And these are job training programs that help people with no college degree, or maybe they're in a field that they don't enjoy and they want to switch into a new career, maybe a digital job. We help people figure out what types of jobs are they interested in, and then importantly, help them develop the knowledge and the skills and the abilities in order to do jobs. Very popular jobs include UX design, social media marketing, sales operations, and cybersecurity. So there are many new jobs and people are excited about these new jobs. We help them learn the skills in order to do those jobs. Cəfər bəy, bilirsinizmi? Əgər fərdi qaydada götürsək və bu sualı işimlə ifadə etsəm, gördüyüm fəaliyyətlə, biz insanlara, bizim əsas fokusumuz, yəni əsas nəzər nöqtəmiz odur ki, insanlara onları maraqlandıran, onları həyəcanlandıran, onları inkişaf etməkdə kömək olan o imkanlarla təmin edək. Söhbət təlimdən gedir. Yəni, Coursera olaraq biz insanlara imkan veririk ki, onlar həyat və karyeraları boyunca inkişaf etsinlər, özlərini yeni sahələrdə, yeni müstəvilərdə sınasınlar, yeni peşə bacarıqlar əldə etsinlər və elə insanlar var ki, onlar öz ixtisasını dəyişməyə meyillidirlər. Daha yeni, daha çağdaş, daha müasir, daha trenddə olan ixtisaslara üst tuturlar. Yəni, rəqəmsal ixtisaslardır, müasir bilik əsasında olan bacarıqlardır. Bunlar arasında bəzilərinin də adını çəkə bilərəm. Populyar olanlar dizayndır, həmçinin sosial mediada marketinqdir, kiber təhlükəsizlikdir, rəqəmsal sənayedir və digər sahələrdir. Bu sahələri mənimsəməkdə onlara kömək edirik və bir də ki, burada bizim digər üstünlüyümüz odur ki, biz təlim sertifikatları təmin edirik. Yəni, çevik şəkildə yenidən universitet təhsili almaq zorluğunda qalmadan, məcburiyyətində olmadan onlar bizim təlimlərdə iştirak edirlər və bu təlimlərin sertifikatlarından təmin olunurlar. Çox sağ olun, cənab Maajioncalda, və maraqlı bir məqama siz çıxışlarınızın birində toxunmuşsunuz ki, maraq göstərmək öyrənməyin xüsusi sorusudur. Bəs öyrənənlərin marağının hər zaman canlı olması üçün təhsil prosesində hansı redaksiyalara etməliyik sizcə? Bununla bağlı öyrənməkdən məsul olan qurumlara nə tövsiyə edərdiniz? Thank you, Jeff. By the way, in one of your speeches, one of your statements, you called curiosity
the special source of learning. So what adjustments do you think we should make in the educational process to ensure the interest of learners is always alive, to keep this interest alive? And what would you recommend to the institutions responsible for learning on this regard? I think a lot of it starts when people are young, and a lot of curiosity. I think children are born with curiosity. And although we want to have structured learning and development objectives, especially as people get older, making sure that teachers, and starting with teachers, are free to inspire children's imagination. And then even as we get older, in secondary school and in college, allowing people to, yes, learn the basics, but also explore their interests and have projects that are not just memorization, but are also creation, I think is very, very important. Passion is very linked to curiosity, and curiosity is linked to learning. Cəfər bəy, bilirsinizmi, biz gənc yaşlarımızdan, elə uşaq ikən, uşaqlıq dövründən çox maraqcanlıyıq. Yəni, ətrafa çox maraq göstəririk. Bu bizim təbii olaraq xüsusiyyətimizdir. Və yəni, insan xislətində bu var. Və öyrənmə strukturu, təbii ki, öyrənmə strukturu biz təhsil, tədris prosesini müəyyən struktur, müəyyən çərçivə içində qururuq. Lakin bununla belə çox vacibdir ki, müəllimlər tələbələri, şagirdləri ilhamlandırmaqda davam etsinlər. Onlara bu ilhamı, bu şövqü ötürə bilsinlər və istər məktəb olsun, istər kollec olsun, istər ali təhsil ocağı olsun, hər bir halda. Bəli, bazı təməl proqram üzrə, təhsil proqramı üzrə şərtlər vacibdir. Bununla yanaşı eyni zamanda da o şövqü unutmamaq lazımdır. Çünki mən düşünürəm ki, bu iki bir-biri ilə çox əlaqəlidir. Yəni, o maraqcanlılıq, digər tərəfdən isə o həyəcan, o şövq, onlar bir-birini təmin edən amillərdir. Bəs necə edək ki, cənab Maajioncalda həyəcanı, şövqü, marağı təhsilin mərkəzinə gətirək? Yəni, hər kəs bunu hiss etsin. Bu baxımdan biz mövcud təhsil prosesində və ya kurikulumlarda hansı dəyişikliklər etməliyik? What needs to be changed, Jeff, so that we bring all those into the center of learning to match and to marry passion with curiosity and with the curriculum, with the basic structure into the center, into the foundation of the education, so that all the participants, the educators and the learners can benefit? Yeah, my sense, I sometimes think of it as core and explore. And I don't know how that will translate in Azerbaijani, but like in English, core and explore. There's a core set of fundamental skills and knowledge that people need to know about physics, about math, about language, about writing, about history, about psychology, about biology and health. So there are core things that really everybody needs to know. But beyond those core things, the idea that educational systems, of course, bringing in inspirational teachers, that's very valuable, but also bringing in a wide range of different things that people can learn. It's one of the things that we love about Coursera is there are thousands of courses from the best professors and industry experts in the world that probably meet the interests of almost everyone out there. And I think schools, rather than only teaching the subjects that are available on the campus, they can bring in, for instance, what we call career electives, where other instructors via online platforms like Coursera can be available to help students explore topics and explore careers that maybe wouldn't have been available to them only using the curriculum that's available today. Cəfər bəy, indi bilmirəm bu Azərbaycanca necə rahat tərcümə oluna bilər. Bizdə əsas iki prinsip var, core və explore. Yəni, core deyəndə əsas təməl biliklərdir ki, bunlar, belə deyək, biliyin sütunlarını təşkil edir, elmi olaraq, yəni fən olaraq. Bunlar arasında riyaziyyatdır,
fizikadır, yazıdır, tarixdir, psixologiyadır, biologiyadır, səhiyyədir. Digər tərəfdən isə explore tərəfi var, yəni təcrübə və kəşf təcrübəsi. Biz Coursera platforması olaraq bu imkanı qazandırırıq. Yəni insanlara imkan veririk ki, onlar minlərlə müxtəlif kurslardan, ki bütün bu kurslar Coursera'da mövcuddur, özlərinə maraqlı gələn, özlərinə faydalı gələnlərdən istifadə etsinlər, yararlasınlar. Və yeri gəlmişkən, mən düşünürəm ki, elə məktəblər də kurikulumla yanaşı, əsas tədris proqramı ilə yanaşı, həmçinin də bax bu sərbəst bir seçim imkanlarını da tələbələrə, şagirdlərə, öyrənənlərə təmin etməlidirlər. Cənab Maajioncalda, bildiyimə görə Coursera'da ən yaxşı 5 kursdan biri necə öyrənməli adlanır. Müəllimlər öyrənməyə necə dəstək ola bilərlər? Bununla bağlı tövsiyələriniz nədir? Ümumiyyətlə, bu prosesin inkişafı üçün nəyi dəyişməyimiz lazımdır sizcə? Yeah, speaking about the Coursera courses, as far as I know, one of the top 5 courses on Coursera is called How to Learn. So how can teachers support learning of how to learn? And what are your recommendations on this? What needs to be changed for the development of this process? Yeah, there is a great course. It's called Learning How to Learn, and it's taught by a neurobiologist. And it explains how your brain works and then practices habits to learn more effectively. One of the ways that we can really help teachers in a world that's changing very rapidly in terms of the kinds of content available and the learning experience available is to make sure that teachers also are given the instruction and the help, the courses, in order for them to learn these new techniques of learning. So we have something called a teaching academy. We offer this to many universities around the world so that their teachers and also high school teachers can learn the new techniques of teaching online that are changing so quickly. By the way, in Azerbaijan, learning how to learn is one of the top 10 courses of all courses taken by the 115,000 learners in Azerbaijan on Coursera. Cəfər bəy, mən sizə bir şey deyim. Deməli, bax bu kurs necə öyrənməli, yəni öyrənmə yolları kursu. Bunu biz kursu aparan bizdə nevrobioloqdur. Yəni biz bu kurs zamanı beynin necə öyrəndiyini, insan beyninin necə öyrəndiyini araşdırıb məhz onun əsasında kursu qurmuşuq. Burada qabaqcıl praktikalar, yəni öyrənmənin ən qabaqcıl praktikalarını, təcrübələrini biz iştirakçılara təqdim edirik, onlara daha səmərəli şəkildə öyrənməni mənimsəməyi öyrədirik. Yəni öyrənmə daha səmərəli necə baş verə bilər? Onun üçün onlara o açarları təqdim edirik. Yeri gəlmişkən, mən düşünürəm ki, çox vacibdir ki, müəllimlər üçün belə təlimlər, belə kurslar təmin olunsun. Müəllimlər də lazımi o təlimatları, lazımi bələdçi rəhbərlikləri əldə etsinlər, kurslarda iştirak etsinlər. Bunlar üçün faydalıdır. Və bizim yeri gəlmişkən bir Teaching Academy deyilən akademiyamız var. Müəllimlər üçün olan akademiyadır. Bu akademiyadakı kursları biz bir çox universitetlərə və həmçinin də yüksək siniflərdə tədris olunan o kurslarla bağlı, yəni orta məktəblərin yüksək siniflərinə də, o müəllimlərə də qlobal olaraq təqdim edirik, təklif edirik. Və mən sizə bir şey deyim, Cəfər bəy, Azərbaycanda 115 min, yəni Coursera kurslarına qatılan, iştirak edən 115 min nəfər arasında top 10, yəni ən öndə gələn 10 kursdan, ən çox populyar olan 10 kursdan biri məhz barəsində danışdığımız kursdur. Nə gözəl, çox maraqlı bir informasiyadır. Elə yeri gəlmişkən, necə öyrənməli sualına daha ətraflı cavab üçün elə yəqin ki, bu kursa müraciət etmək lazımdır, necə öyrənməli kursuna. Bu arada çox maraqlı bir statistika verdiniz ki, top Azərbaycanlı tələbələrin, yəni istifadəçilərin top seçdiyi mövzulardan biri necə öyrənməlidir. Başqa hansı mövzu topda yer alır, onluqda yer alır? Yadınızdadır mı? Jeff, that's very interesting statistics. Thank you for making that available. Speaking of which, apart from how to learn course,
what are the remaining 9 top 10 courses that the Azerbaijani learners are so eager and keen to benefit from? Number one, If you recall. Foundations of Data from Google. Number 2, do you want to translate these as we go? Yes, please. Yes, please. That will ease my part. Yeah, Foundations of Data from Google. Deməli, birincisi, mən sizə deyirəm, ifadalayıram bir-bir. Google'da olan datanın, yəni verilənlərin, məlumatların təməlləri, Foundation of Data. Number 2, English for Career Development from University of Pennsylvania. Pensilvaniya Universitetinin kariyer inkişafı üçün İngilis dili bu ikinci yerdədir. 3, Foundations of Project Management from Google. Həmçinin üçüncüsü Google şirkətinin bir digər kursu, layihələrin idarə olunmasının təməlləri. Bu da Google'undur, üçüncüdür. 4 is called Teach English Now, Foundational Principles from Arizona State University. Sonra Arizona Dövlət Universitetinin Teach English Now, yəni İngilis dilini indi, həmən, dərhal öyrət kurslarıdır. 5 is called Programming for Everybody from University of Michigan. Növbəti Michigan Universitetinin, bizim təbirimizlə desək Michigan Universitetinin hər kəs üçün proqramlaşdırma kursudur. 6 is HTML, CSS, and JavaScript for web developers from Johns Hopkins University. Digəri John Hopkins Universitetinin deməli internetdə web səhifələrin tərtib olunması və yaradılması ilə bağlı HTML kurslarıdır. Çox sağ olun cənab Maajioncalda. Bəs sizin öyrənməkdən danışmışkən sizin Courseradan sonuncu dəfə hansı kursu keçmişsiniz və ya keçməyə planlaşdırırsınız? Bu barədə nə demək istərsiniz? To follow up, Jeff, thank you very much, by the way, for valuable information. So just to follow up on how to learn and the courses available on Coursera, by the way, what was the last course you took actually or planning to take from Coursera? Yourself? I'm currently taking the Google Data Analytics certificate because I'm wondering if we should have everybody at Coursera take it just as a literacy so that everybody has data-driven decision-making literacy. So that's the one I'm taking now. Bilirsinizmi, mən hal-hazırda özüm və yeri gəlmişkən düşünürəm ki, Coursera'da, yəni bizim işçilərin hamısı da Coursera'da iştirak edənlər də bu kursdan faydalanmalıdırlar. Söhbət Google'ın yenə də bir digər kursundan gedir. Bu data əsasında təhlilin aparılması, data əsasında, yəni məlumatlar əsasında verilənlərdən istifadə edərək təhlillərin aparılmasına dair bu bir sertifikatlı proqramdır ki, mən düşünürəm ki, bu data sahəsində bir savadlılığın təməlidir. Yəni mütləq olaraq vacib bildiyim bir kursdur ki, bu olduqca önəmlidir. Cənab Maajioncalda, Coursera statistikasına görə öyrənməyin yaşı necə dəyişir? Yəni Coursera'da qeydiyyatdan keçən tələbələrin yaşını tədqiq etsək, minimum və maksimum yaş nisbəti nə qədərdir? Jeff, thank you. And speaking about the Coursera courses, what is the age of learning? You know, how is the age of learning changing according to Coursera statistics? So if we examine the age of the students who enroll in Coursera, what is the minimum and maximum age ratio? Well, I'm not sure exactly what the minimum maximum is. I'll take a guess, but the average age is 33 years old globally. But in Azerbaijan, it's a little bit younger. It's 30 years old. What we find is many people at the beginning of their careers are really using Coursera to learn skills, to move more quickly in their careers. We see in terms of men and women, globally, it's about 46% women and 54% men. But in Azerbaijan, it's almost 50-50. It's 48% women, 52% men, and about half of the learners use Coursera on a mobile device. And so that's about the same as global. But definitely people are using Coursera on computers and also on mobile devices. Cəfər bəy, indi tam dəqiqliyi ilə deyə bilməyəcəm, cavabların təqribidir. Təxminən deyə bilərəm ki, qlobal yaş həddi, orta yaş həddi Coursera'da iştirak edən insanların 32-dir.
Amma Azərbaycan vətəndaşlarının Coursera'da iştirak edən vətəndaşların orta yaş həddi qlobaldan biraz daha cavandır, 30-dur. Sonra digər bir məlumatla nəzərinizə çatdırım ki, əsasən Coursera'dan karyerasının inkişafının əvvəlində, yəni bu yolun əvvəlində olanlar istifadə edirlər. Karyerasını inkişaf etdirmək üçün daha çox başlanğıcda bizim kurslardan istifadə edirlər. Sonra kişilər və qadınlar istəyirsiniz, bu məlumatı da çatdırım. Qlobal rəqəmlər odur ki, 54% istifadəçilərin 54% kişidir, 46% qadındır. Azərbaycanda isə bu rəqəm demək olar ki, tən yarıdır. Təqribən 52% kişidir, 48% isə qadındır. Və istifadəçilərin yarısı mobil cihazlar vasitəsilə bizə qoşulurlar. Digərləri həmçinin də kompüter və planşetlər vasitəsilə də istifadə edirlər. Çox maraqlı statistikadır. Əslində həm də bu maraqlıdır ki, görəsən 10 yaşında və yaxud 11-12 yaşındakı öyrənənlər də bu kurslara maraq göstərirmi, yoxsa belə bir statistika mövcud deyil? Əgər mövcuddursa, paylaşmanızı xahiş edəcəm. That's very interesting statistics. That's very interesting trivia. Jeff, by the way, I'm keen to know whether the young learners, to what extent they are eager to participate and benefit from Coursera. I'm talking about like 10, 11, 12 years old learners. Do you have that statistics available? I don't have the youngest, but what we typically do is we typically serve adults. We definitely help teachers learn in order to teach younger learners, but for the most part, the courses on Coursera are for adults. They are created by universities and industry. They're mostly for careers and jobs, mostly fairly advanced topics. We see some students who are 17 or 18 years old who are still in high school, the secondary school, and they're not always sure if they want to go to college or they want to get a job. And so there's a way for them to explore different paths, even whether before they go to college or join the workforce. And so that's what I would say is the youngest learners are typically 17 or 18 years old. Cəfər bəy, bir qayda olaraq ən gənc öyrənənlər bizim platformada 17-18 yaşdadılar. Çünki bilirsinizmi, təyinatı etibarıyla bizim platformamız daha çox sənaye, daha çox məşğulluq sahəsinə yönəmlidir, daha çox şirkətlərə yönəmlidir, iş bazarına, məşğulluğa daha çox yönəmlidir və universitetlərdir, orta, yuxarı siniflərdir, kolleclərdir. Yəni bizim auditoriyamız əsasən bunlardır. Yəni yetkin insanlar, axıl insanlar, şirkətdə çalışanlar, ali təhsil ocaqları, yuxarı siniflər. O ki qaldı dediyiniz suala, yəni burada daha çox 17-18 yaşında olan şagirdlər və tələbələr. O şagird və tələbələr ki, hələ ki qərar verməyiblər, hansı yolu seçəcəklər? Yəni universitetə mi sənəd verəcəklər, yoxsa çalışmağa mı üstünlük verəcəklər, işləməyə mi üstünlük verəcəklər? Bu seçimi edərkən Coursera onlara bu kursları təmin edir. Yəni kurslarda iştirak edərək onlar daha qətiyyətli şəkildə öz qərarlarını verə bilirlər. Cənab Maajioncalda, yer gəlmişkən hazırda izləyicilərimizdən biri Elm və Təhsil Nazirliyinin şöbə müdürü Səbuhi Rizazadə müəllim də belə bir sual ünvanlayır ki, deməli, Coursera gələcəyin universitetinə çevrilə bilərmi? Və ya sizin belə bir planınız varmı? Jeff, there is a question from the audience, from Mr. Səbuhi Mirzazadeh. He is the chief of the department in the education of Azerbaijan. And the question is, do you think Coursera can become and can be transformed into the future university? What are the chances that the Coursera can become the university of future? I think it's very low. I mean, what we try to do is not only collaborate with universities, but we try to be a platform to help universities collaborate with each other. So what makes me very excited is that when we work with universities in the US or in Peru or in India or in the Philippines or in Azerbaijan or Kazakhstan, we just announced a very large relationship with the government of Kazakhstan.
We can bring hundreds of the top universities and industry companies into universities. So rather than Coursera becoming a university, we would rather facilitate universities collaborating with each other, because we really believe that many people are looking for, the top university professors, and we would like to bring that to more universities in the world. Cəfər bəy, mən düşünmürəm. Yəni Sabihi müəllimin sualına cavab olaraq bu ehtimal çox azdır ki, bizim Coursera platformamız gələcəyin universitetinə çevrilsin. Əksinə biz daha çox çalışırıq ki, universitetləri bir-birinə qovuşturaq. Yəni onlar kollaborasiya etsinlər, əməkdaşlıq etsinlər, tərəfdaşlıq etsinlər və insanlar da bundan faydalansınlar. Və tək universitetləri deyil, həmçinin də şirkətləri. Yəni istər ABŞ olsun, istər Peru, istər Hindistan, istər Filipin, istər Azərbaycan, istər Qazaxıstan olsun. Yeri gəlmişkən Qazaxıstanla biz bu yaxınlarda geniş sahədə əməkdaşlıq etməyə başlamışıq. Yəni biz yüzlərlə universitetləri və şirkətləri bir araya getiririk ki, insanlar öndə gələn çox təcrübəli və bilikli professorların o biliyindən faydalana bilsinlər. Yəni biz onları daha çox qovuşdururuq. Bu yolda bir körpü rol oynayırıq, nəinki özümüz universitetə çevrilirik. Cənab Maajioncalda, ötən günlərdə belə bir araşdırma oxumuşdum ki, həmin araşdırmanın nəticəsində qeyd olunur ki, yeni nəsil musiqiyə sürətləndirilmiş formatda qulaq asır. Belə olan halda mövcud dərs formasında nəyi dəyişdirməli, hansı yeni yanaşmalara ehtiyac var? By the way, Jeff, I read a study the other day, and according to the research, the new generation listens to music in an accelerated format, kind of the fast-track music. So having that in mind, having that said, in that case, what should we change in the current form of teaching? What new approaches are needed, having in mind that the people, and particularly the young generation, are so keen to use everything fastly? Yeah, I think speed is one thing we'll talk about in a second, but it's hard to learn fast. It's sometimes many concepts, they just take a long time to learn, and we might want to speed right through them, but advanced concepts are sometimes difficult to learn. They take practice. They take thoughtful reflection. Sometimes you have to talk about a concept many times before it really makes sense in your mind. So when we think about the way that learning can change, I think it can be more personalized, and it can be delivered in smaller chunks. But one of the ways that I think about it is with YouTube, that was sort of the beginning of online education. And it was sort of passive. You watch a video, you sit back and just watch a video, but they're short videos. And so it's accessible. There's a very wide set of choices, but you sit back, it's passive learning. When Coursera launched 10 years ago, we introduced active online learning, where you'd watch a video, but then you would answer questions. You would think about what that means in your life. You would build a project using digital tools, so active learning. But I think with ChatGPT and the new AI, it's going to take learning to the next level, online learning, which is going from active learning to interactive learning. So I watch a video, then I think about it and I reflect. And then the AI says, well, what do you think about this? And I say, I'm not really sure. Give me an example of that. And AI will give every learner a personal tutor that can help them in a personalized way. So I think we can learn in small bite-sized pieces, but overall, it does take time and practice. Your brain is like a muscle. You have to exercise to really learn most concepts. And I think it can be much more personalized because of AI. Cəfər bəy, bilirsinizmi, sürət məsələsi biraz qəliz məsələdir. Yəni, musiqini sürətlə dinləyə bilərsiniz, yəni bir neçə saniyə, bir neçə dəqiqə ərzində. Amma öyrənmə prosesi vaxt tələb edən məsələdir, vaxt tələb edən mətləbdir. Xüsusilə əgər söhbət mürəkkəb konsepsiyalardan, mürəkkəb nəzəriyyələrdən, fənlərdən gedirsə, çünki əsas təməl elmlər, onlar hamısı vaxt tələb edir. Düşünmək üçün, dərk etmək üçün, təhlil etmək üçün
məsələnin məğzinə varmaq üçün bunlar hamısı vaxt tələb edir. Onlar birdən-birə olmur. Və mən sizə bir şey deyim ki, bu mənada beyin də bir növ əzələdir. Necə ki, siz fiziki formalığı saxlamaq üçün, əzələni daha da möhkəm etmək üçün, onu böyütmək üçün çalışmalısınız və uzun müddət çalışmalısınız. Bu birdən-birə tez bir zamanda olmur. Eyni şəkildə də beyin. Və bu baxımdan mən bir şey deyə bilərəm ki, ola bilsin ki, sürət deyil, amma daha çox fərdiləşdirilmiş qaydada məlumatların çatımlı olması faydalı olar. Yadınızdadırsa Cəfər bəy, bu YouTube-da əvvəllər öyrənmə vasitələri necə idi? Qısa videolar var idi və biz bu videoları, yəni istənilən mövzuda, təlimlə bağlı, tədrislə bağlı seyr edirdik. Bu pasiv seyr etmək idi. Yəni qısa videolar idi və yaxud da ki, biraz daha uzun videolar YouTube-da biz bunları seyr edirdik pasiv şəkildə. Biz Coursera olaraq bu formatı dəyişdik və bunları elədik aktiv öyrənmə. Aktiv öyrənmə nədir? Yəni siz bir növ sual verə bilirsiniz. Verdiyiniz suallar əsasında o videolar sizə əlavə məlumatlar verir. İndi süni zəkanın gəlişi ilə və maşın öyrənmənin və süni zəkanın gəlişi ilə bu proses artıq daha da bir adım irəliyə getdi və aktivdən ki, oldu interaktiv. İnteraktiv nə deməkdir? Süni zəka ilə siz təmasa girirsiniz, yəni videonu dinləyirsiniz, suallarınızı verirsiniz, süni zəka sizə sualların müqabilində cavab verir və özü sizə sual verir, özü sizə təklif edir və siz bu sualları cavab verərkən bir layihə qurursunuz. Bir tapşırıq alıb o tapşırığı icra edirsiniz və bacarıqlarınız daha da artır və sizin süni zəka ilə təmasınız, irtibatınız davamlı olur. Yəni, bax, bu şəkildə mən düşünürəm ki, daha da öyrənmə prosesi tərəqqi edəcəkdir. Cənab Maajioncalda, bəs distant təhsildə öyrənənlərin motivasiyası və məsuliyyətini necə artırmaq olar? Jeff, what do you think about the distance education, the remote education? How can we increase the motivation and student responsibility in distance learning? A lot of distance learning where you learn fully online and don't go to a physical place, it really depends on the individual. I think for working adults who are motivated to learn certain topics, distance learning can be very good. Now, there's a question of what is the content and what is the learning experience. So having interactive videos and projects that you build with your hands and assessment questions, the quality of the content and the quality of the learning matter quite a bit. Also, community matters. So even if you're online with the degree programs that are on Coursera, we have, University of Pennsylvania, University of Michigan, HEC Business School in Paris. Those students, when they're learning online, they're still learning in a group, and having learning communities is another part, an important part of having an effective distance learning program. Cəfər bəy, bilirsinizmi, burada fərdi amil çox güclüdür. Çox şey fərdi amildən asılıdır, yəni öyrənənin özündən də asılıdır. Digər tərəfdən vacib bir məsələ kontentdir, yəni məzmundur. Və əgər söhbət distant öyrənmədən gedirsə, distant öyrənmədə təhsilin məzmunu necədir və öyrənmə təcrübəsi necə baş verir? Əgər burada interaktivlik varsa, çalışmalar varsa, qrup işi varsa, layihə varsa, tamam, bu zaman səmərəli ola bilər. Hətta mən sizə bir şey deyim, istər Pensilvaniya, istər Michigan Universiteti olsun, istər Parisdəki biznes məktəbimiz olsun, hamısında bizdə qrup öyrənməsi var. Yəni biz buna deyirik icma şəklində öyrənmə, qrup şəklində öyrənmə. Yəni tələbələr hardan qoşulduğuna və hansı universitetin kursundan faydalandığına baxmayaraq, orada qrup şəklində öyrənirlər. Yəni bax bu qrup işi, birlikdə iş və interaktiv öyrənmə elementi olmalıdır. İstər əyani təhsil olsun, istər qiyabi, istər məsafədə. Cənab Maajioncalda, elə bu yerdə onlayn təhsildə keyfiyyəti necə artıra bilərik? Bu barədə məsləhətləriniz nədir? Əslində siz bir neçə məqamı qeyd etdiniz, qrup işi və deməli qarşılıqlı öyrənmə, yəni interaktiv tapşırıqlar. Bura başqa nə əlavə edərdiniz? In terms of the raising the quality, Jeff, what do you think we could add to the list that you already mentioned to raise the quality of education, along with interactive education, the community learning,
And along with the engagement and individual approach, what else would you add to this ingredient list? Well, I would say a few things. One is hands-on learning or applied learning. So it's very important, and many universities do a very good job teaching underlying knowledge and concepts. Deeper concepts are often more durable. They can be applied to many different situations. So the concepts are very important. But the application of those concepts is also important. It's theory and practice. It's concept and project. And so I think we need to mix the underlying concept with the ability to build hands-on projects using tools so that we're applying those concepts as we learn. So I think hands-on learning is a big one. And then there's another one that I'll mention, which I call soft skills practice. When we're learning about concepts in terms of how we work with other people, practicing that is very important, whether that's public speaking, or whether that's negotiating, or whether that's project planning, or dealing with a conflict between two people. Practicing interpersonal dynamics and soft skills is another important piece of having a well-rounded learning experience. Öyrənmə təcrübəsinin daha ətraflı olması üçün Cəfər bəy, yuxarıda sadaladıqlarına yanaşı, həmçinin də mən əlavə edərdim, əldə olunmuş biliyin və xüsusilə nəzəriyyənin tətbiqi, bu olduqca önəmlidir, təcrübə. Təbii ki, konsepsiyanı, nəzəriyyəni mənimsəmək, öyrənmək lazımdır. Bəzi konsepsiyalar daha dərindir və bir çox fənləri özündə ihtiva edir. Bir o qədər də onların təcrübədə sınanması, tətbiq olunması, yəni bu praktiki imkanın olması olduqca önəmlidir. İkinci mənim əlavə edəcəyim məqam bu yumşaq bacarıqlar dediyimiz ünsiyyət bacarığıdır. Yəni insanlar arasında, şəxslər arasında irtibat və ünsiyyət bacarığıdır. Hələ söhbət əgər interaktiv təhsildən gedirsə, yəni qrup şəklində təhsildən gedirsə, burada həmin o kommunikativ bacarıqların olması önəmlidir. Və bu siyahıya, yəni o dediyim o yumşaq bacarıqlar, kommunikasiya bacarıqları arasında ictimai çıxışlardır, yəni o nitq qabiliyyətidir, həmçinin müzakirə aparmaq qabiliyyətidir, danışıq aparmaq qabiliyyətidir, insanlar arasında münaqişələrin nizamlanması kimi bacarıqlar da bura daxildir. Bəs hibrid təhsilin inkişafı üçün nələr tövsiyə edərdiniz? Jeff, what would you recommend for the hybrid education? Yeah, I think that it's very important to have hybrid education. Working adults, almost more than any other group, need to have access to lifelong learning. But working adults often have families, and they obviously have jobs. And so they cannot always come to a university campus at a certain time. They have family responsibilities and they have work responsibilities. So online learning is a very important part of the future of all educational systems. That could be universities, it could be colleges, it could be vocational schools or government-related training programs. So I do think that online learning is a backbone for almost all learning. And then also for those students who are on campus and are in classrooms, the ability to bring in content that's online to enhance the selection and the quality of courses that are available, I think is also very important. So some people call it high flex, hybrid and flexible, which is, are you in person, are you online? Is it real time or is it asynchronous? And I think different modes will be different for different learners, but it is very important to be able to have some live interaction and also some time where you learn at your own pace. Cəfər bəy, hibrid təhsil xüsusilə böyük insanlar üçün, yetkin insanlar üçün önəmlidir. O insanlar ki, həyat boyunca öyrənmək istəyirlər, öyrənməyə ehtiyacları var, öyrənməyə çalışırlar. O şəxslər ki, ailə sahibidirlər, iş sahibidirlər, vəzifə sahibidirlər. Çox zaman onların universitet kampusunda gəlib təhsil almaq imkanları yoxdur, vaxtları yoxdur. O baxımdan məsafədə kurslara qatılırlar. Online learning dediyimiz online təhsil bu baxımdan çox əlverişlidir. İstər
kollec səviyyəsində olsun, istər texniki peşə təhsili olsun, istər ali təhsil olsun, istər hökumətin təmin etdiyi hansısa kurs və təlimlər olsun. Mən düşünürəm ki, onlayn təhsil artıq təhsilin bir onurğa sütununa çevrilməkdədir. Amma bununla yanaşı düşünürəm ki, fiziki, offline təhsil də tamamlayıcı effekt daşımalıdır. Yəni, bunlar bir-birini tamamlamalıdır. Bir-birini istisna deyil, əksinə bir-birini bütövləşdirməlidirlər. High-flex deyilən təhsil modu da, təhsil bir formatı da artıq mövcuddur. Burada hibrid təhsillə çevik təhsilin sintezidir. Yəni, bir tərəfdən həm siz məsafədə öyrənə bilirsiniz, onlayn olaraq. Lazım olanda isə siz offline formatına da keçib high-flex təhsilindən istifadə edə bilirsiniz. Cənab Maajioncalda, Coursera'da ən çox seçilən 10 kurs arasında, yəni bayaqları siz sadaladınız ki, Azərbaycan üzrə ən çox seçilən kurslar hansılardır. Dünya üzrə də belə bir statistika var və bu statistikada dağlar və dinozavr, paleobiyologiyası, sağlamlıq elmi, tibbi tədqiqatları anlamaq, Facebook etibarlı məsləhətçi deyil, yeni düşüncə tərzi, yüksək effektiv insanların 7 vərdişi və s. adlı kurslar yer alır. Eyni zamanda tələbələrin, hökumət nümayəndələrinin, kampus tələbələrinin, korporativ öyrənənlərin də ümumi karyera bacarıqları Coursera hesabatlarının birində belə qeyd edilib ki, rəqəmsal marketinq, proqramlaşdırma, data strukturları, layihələrin idarə olunması, əlaqələrin izlənməsi, qrafik dizayn və s. Bəs insanların bu məsələlərə marağı təhsil dünyasına hansı mesajı verir? Buradan biz hansı nəticələr çıxara bilərik? Thank you, Jeff. By the way, the top 10 courses, previously we spoke about the top 10 courses of Coursera in Azerbaijan, but globally speaking, these include, but not limited to, mountains and dinosaurs, paleobiology, health science, understanding medical research, a new way of thinking, mind shift, apprentice, and 7 habits of highly effective people, and so on and so forth. Very valuable courses. At the same time, the common career skills of students, government representatives, campus students, corporate learners were mentioned in one of the Coursera reports: digital marketing, programming, and data structures, project management, communication, and tracking, graphic design. So what is this message based on people's interests to these topics, to these issues? What is that message for the world of education based on these conclusions? What we can derive and what conclusions can we draw? I think 2 things. When we did a survey recently, we surveyed 3,000 different students around the world, and we surveyed 1,500 employers around the world. And we asked them, the students, we said, what do you think of industry micro-credentials being part of your university program? We call these sometimes career electives. So not only electives that are traditionally taught on campus, but career electives taught by industry practitioners. And what we heard globally is that 89% of students said, I want to take these career electives because they'll help me get a job when I graduate. And when we talk to employers, 92% of employers said that a student who graduates with a degree and also one of these professional certificates would stand out and would probably be more qualified for the job. So many people think, oh, is the college degree going to be replaced by online courses? And my answer is no. There's now more choices, and more students are interested in expanding their options to have both a university degree and professional certificates from industry. And I think the most exciting thing is when those are combined. So students on campus can take career electives from Microsoft, from Meta, from Salesforce, or from Intuit, so that they can learn skills that maybe otherwise would not be taught on campus. And I think the way that we do this is through collaboration, by helping universities work with other universities and also with industry to give the students the kinds of courses and skills that they're looking for their careers. Cəfər bəy, deməli sualla bağlı mən sizə bir şey deyim. Bu yaxınlarda biz
3000 tələbə və 1500 işə götürən arasında, 1500 şirkət arasında belə bir tədqiqat həyata keçirdik qlobal olaraq, beynəlxalq səviyyədə. Sual o idi ki, ünvanladığımız sual həm tələbələrə, həm işə götürənlərə, sizin fikrinizcə hansı fakultativlər önəmlidir və ümumiyyətlə fakultativlər önəmlidirmi? Fakultativ kurslar. Yəni biri var icbari, tədris proqramında yer alan kurslar və fənlər və bir də var fakultativ. Deməli, bilirsiniz cavab necə oldu? Tələbələrin 89% qeyd etdilər ki, respondent tələbələrin, onlar fakultativlərə çox böyük önəm verirlər. Düşünürlər ki, proqramda qeyd olunan icbari fənlərlə yanaşı fakultativ kurslarda önəmlidir. İşə götürənlərin 92% isə onlar qeyd etdilər ki, universitetlərdə tədris olunan əsas kurslarla yanaşı, yəni əsas diplomla yanaşı əlavə olaraq da təlim sertifikatları onlar üçün daha önəmlidir və belə tələbələrə daha çox üstünlük verirlər. 92% işə götürənlər. Yəni, demək istəyirəm ki, bizim təklif etdiyimiz və təqdim etdiyimiz kurslar heç də universitet və kolleclərdə ki, o təhsili əvəzləmir, onları istisna etmir, daha çox onları tamamlayır, onlara əlavə dəyər qatır. Yəni, və dəxli yoxdur, istər Microsoft olsun, istər Salesforce olsun, istər Meta olsun, istər digər şirkətlər olsun. Biz onlarla, universitetlərlə məhz buna görə əməkdaşlıq edirik ki, hər ikisi, hətta hər üçü fayda görsün. Həm tələbələr ilk növbədə, həm öyrənənlər, digər tərəfdən həm şirkətlər, həmçinin də universitetlər. Cənab Maajioncalda, çox sağ olun. Bir daha təşəkkür edirik dəyərli vaxtınızı ayırdığınız üçün. Və növbəti sual olaraq bunu ünvanlamaq istəyirik ki, müvafiq bacarıqlarla istedadlı iş imkanlarını uyğunlaşdırmaq üçün ortaya çıxan yeni və innovativ həllər hansılardır və biz bu cür yanaşmaları necə genişləndirə bilərik? Thank you for very descriptive, very informative response. What do you think, Jeff, in terms of all those available cutting-edge technologies and all these enriched interactive applications, simulations, what means can those who cannot access these experiences replace this experience? I mean, in other words, what we can do, what are those tools that we can make available for the benefit of the learners? Yeah, it's really important for governments to make broadband connectivity available as broadly as possible. I think part of it is access to learning, where now there's a growing number of courses and credentials, industry micro-credentials and college degrees that can be learned online. So access to learning requires broadband connectivity. But another thing that we saw during the pandemic and after is that access to connectivity does not only give you access to learning, it now is giving people access to job opportunities. Because many international companies, including Coursera, are hiring people in countries all around the world, even though we don't have offices there, because so many of these digital jobs can be done remotely. So I like to say that every government should be thinking about at least two things when it comes to education. Number one, really good primary schools so that students learn the fundamental arithmetic, mathematics, language skills, writing skills, and get inspired by the teachers. That's the foundation of any good adult learning, is good childhood learning. So that would be number one, is good primary schools. Number two, I would say, is connectivity. Because if you think about not just information and courses available on Coursera, but with ChatGPT and generative AI, if you don't have access to the internet, you're going to lose access to personalized tutors who can help you learn. It's not just the content. The technology is now turning into personalized learning assistants. And so it's really important that people get connected in learning. So those would be the two things: good childhood education and good connectivity. Cəfər bəy, burada mən düşünürəm ki, hökumətin başlıca olaraq görə biləcəyi iş, vacib olan məsələ geniş zolaqlı internet qoşulma imkanlarının olmasıdır və bunların çatımlılığıdır. Biz Coursera olaraq biz bunu gördük, bilirik və düşünürük ki, bəs bax bu onlayn imkanın olması, yəni bütün bizim kurslar hamısı onlayn vasitəsilə baş verir.
İndi getdikcə təhsildə, təhsil sistemində də onlayn formatında artıq tədrisdir, təhsildir, öyrənmədir, onlayna köçür. Pandemiya zamanı və pandemiyadan sonra da biz bunu bir daha gördük ki, tək təhsil və tədris deyil, həmçinin də işə qəbul və məşğulluq da artıq birbaşa olaraq internetə qoşulma ilə şərtlənir. Baxın, yəni biz daxil, yəni biz, Coursera daxil olmaqla bir çox şirkətlər artıq məsafədə insanları işə götürürlər, işə qəbul edirlər, məsafədə xidmətlər göstərirlər. Yəni işə götürənlə əməkdaş arasında, işçi arasında əməkdaşlıq da məsafədə baş verir. Ona görə mən iki şey qeyd edəcəm. Hökumətin görə biləcəyi birinci odur ki, ibtidai təhsili çox yaxşı qurmaq. Yəni təməldən uşaqlar oxudur, yazıdır, riyaziyyatdır, dildir, xarici dillərdir. Bunları yaxşı öyrənsinlər, yaxşı mənimsəsinlər və yeri gəlmişkən məhz bu mərhələdə müəllimlər uşaqlarda öyrənməyə həvəsi formalaşdırırlar. Bu olduqca önəmlidir. İkinci isə dediyim o rabitə məsələsidir. İnternet rabitəsinin çatımlığı və onun yüksək keyfiyyətli olması. Ona görə mən qeyd etdim ki, geniş zolaqlı internet. Onun sürətli, keyfiyyətli olması vacibdir. Çünki söhbət artıq fərdi repetitorlardan gedir. Yəni onlayn formatda biz bir növ həmin o fərdi repetitorları bütün qlobal səviyyədə çatımlı edirik. Yəni siz süni zəkadan, maşın öyrənmədən faydalana bilirsiniz. Təbii ki, bir şərtlə ki, bu internet rabitə, internet sürət normal olsun. Ona görə bu iki başlıca şərti qeyd edərdim. Bəs cənab Maajioncalda, milyonlarla insanın sabahın yüksək maaşlı, yüksək artımlı işlərə keçməsini dəstəkləmək üçün hansı strategiyalara və vasitələrə ehtiyacımız var? Bu işlər üçün ədalətli, müxtəlif əhatəli istedad xəttini necə təmin edə bilərik? Thank you, Jeff. But how about the strategies and tools we need to support millions of people moving into high growth and high paying jobs of tomorrow? You know, how can we ensure a fair, diverse and inclusive path of talents for these jobs? Yeah, I think that a lot of it comes down to access. So how can we make the most important content accessible to people? Clearly, online is very accessible. It's low cost. It can be done any place. It can be done any time. And we can bring thousands of courses from all over the world to learners all over the world. So I do believe that online as a core capability is important. But I've talked about collaboration, which is another really important piece of this, which is the ability for not just individuals directly, but for institutions to bring online learning into their institutions so that, for instance, a university could, well, I'll even go a step back. A government could deliver workforce training programs directly to citizens, even if they're not in university, to help with job training and training to do jobs that are in high demand. Digital jobs that can be done remotely, I think, is a really important part. But in addition to helping citizens, these online courses can also be put into universities and vocational schools and other institutions so that individuals can learn through a workforce development program and have that count towards a college degree. So this is part of lifelong learning, is access to quality content that can help people not only get a pathway to a job, but also a pathway to a college degree. Cəfər bəy, burada çatımlılıq olduqca önəmlidir. Yəni əl çatanlıq olduqca önəmli bir məsələdir. Əgər biz internetin əl çatanlığı haqqında danışırıqsa, bu hamı üçün çatımlı olmalıdır və bilirsinizmi, onlaynın bir çox üstünlükləri var. Həm aşağı xərclidir, yəni onlayn formatda təhsil aşağı xərclidir. Həm istənilən yerdə, istənilən zaman ondan faydalana bilirsiniz, qlobal olaraq, istənilən ölkədə. Digər tərəfdən söhbət minlərlə kurslardan gedir ki, bu kurslardan, yəni seçim olaraq da kurslar fərqlidir. İkinci məsələ, olduqca önəmli məsələ kollaborasiyadır, yəni əməkdaşlıqdır. Əməkdaşlıq deyəndə mən burada daha çox dövlət və təhsil ocaqları və biznes arasında əməkdaşlığı deyirəm. Yəni, universitet səviyyəsində bu onlayn kursları çatımlı etmək olar və hökumət səviyyəsində
də müəyyən təlim kursları, peşə təlim kurslarını keçirmək olar. Bunları həm onlayn formatda eləmək olar və xüsusilə rəqəmsal bacarıqlardan söhbət gedirsə, bunları onlayn formata çevirmək mümkündür. Və bayaq da qeyd etdiyiniz məsələ, yəni məsafədə öyrənməni də bura əlavə etmək olar. Cənab Maajioncalda, çox sağ olun. Bəs insanların bacarıqlarını və ömür boyu öyrənmələrini daha yaxşı tanımaq üçün işə götürənlər hansı strategiya və siyasətləri inkişaf etdirməlidirlər? Bu cür təcrübələri qlobal miqyasda necə genişləndirə bilərik? Thank you, Jeff. But shifting the focus on employers, what do you think, what strategies and policies should employers develop to better recognize people's skills and lifelong learning? How can we scale up such practices globally? Yeah, this is a good question. And when we interviewed employers and asked them how important are skills and learning new skills, almost every employer, 90% of employers said that they're not only focused on skills, but when they hire new employees, they're using what they call skills-based hiring. So during the interview process, trying to understand not just where did someone go to college, but what skills do they actually have? I think what employers are looking for are skills to do certain jobs, which includes the conceptual understanding of how to do the job, but also the technical skills to use the tools to do the job. So it's that concept and the hands-on abilities are both important. I think, though, that more and more companies are also trying to, and we're doing this at Coursera, evaluate employees not just on their skills, but on their learning ability. Is an employee curious? Are they investing in their own learning? Are they learning new skills? Are they taking online courses? When they think about their careers, are they saying, oh, in order to advance in my career, I'm going to learn these new skills and I'm going to acquire this new knowledge and even get feedback from my peers so I can be a better manager. Learning really is the foundation of lifelong skills. And so employers are looking more and more at how they can provide learning to their employees and also hire employees who are dedicated to learning over their lifetimes. Cəfər bəy, çox yaxşı sualdır. Mən sizə bir şey qeyd edim ki, biz yeri gəlmişkən işə götürənlərlə bağlı belə bir müayinə də keçirdik, belə bir tədqiqat da keçirdik. Onların fikrini öyrəndik bu barədə. Sizin sualda səsləndirdiyiniz o məsələni qaldırdıq. Onların 90% qeyd etdi ki, diplomla yanaşı onların müsahibə zamanı, işə götürdükləri şəxslə müsahibə zamanı fikir verdiyi məsələ məhz həmin şəxsin bacarıqlarıdır. Səriştə və bacarıqlarıdır, əlavə səriştə və bacarıqlarıdır. Yəni, bir nə qədər onlar diplomda qeyd olunan o nəzəriyyəni nə dərəcədə konseptual olaraq bildiyinə fikir verirlərsə müsahibin, namizədin, bir o qədər də onun həmin o işi, həmin o biliyi praktiki cəhətdən icra bacarıqlarını da araşdırırlar, onu da qiymətləndirirlər. Artıq şirkətlər işə qəbul edəndən sonra da, yəni bütün karyerası boyunca əməkdaşların inkişafına, yəni ömür boyu öyrənmə inkişafına da, bu trayektoriyaya da, bu keçdiyi yol da fikir verirlər. Nə dərəcədə əməkdaş, nə dərəcədə işçi böyümək, təkmilləşmək, inkişaf etmək, ixtisas artırmaq həvəsindədir. Onlayn kurslara qatılırmı? Yeni bilik və yeni səriştələrə yiyələnirmi? Və yeni, yəni yiyələndiyi o bacarıqları öz həmkarları ilə, öz rəhbər işçiləri ilə yoxluyurmu? Yəni praktikada tədbir edirmi? Getdikcə bu məsələlər daha ön plana çıxır. Və bu artıq günümüzün qaçılmaz bir reallığıdır. Sorry. Cənab Maajioncalda, bəs təşkilatların bacarıqlara əsaslanan yanaşmanı qəbul etməsinə mane olduğunu müşahidə etdiyiniz hansı məqamlar var? Belə təşkilatlara və rəhbərlərə məsləhətiniz nədir? Jeff, speaking about the surveys, the studies that you conduct with employers, with the businesses, with entrepreneurs, what do you think is preventing them, all those employers and organizations, from adopting a
merits-based approach. What is your advice to those organizations and leaders? Well, I think it's moving very rapidly. So about 35% of the employers said that they were already doing skills hiring. Another 30% said that they're planning to do it, and then another like 30% said they're considering doing it. So it's a process, and many companies are moving in this direction. I think one of the tricky things for a company is to assess who has which skills and to assess the learning ability of an individual. We have a product called Coursera for Business, where thousands of businesses have hired Coursera. And they do it because of two things. They not only want to teach people new skills, they also want to be able to measure those skills and know through assessments which skills do people have. That way, employees can be placed into different job roles. So it's happening quickly, and employers are moving towards a more skills-based approach, and learning platforms like Coursera are one of the tools that they use to do that. Cəfər bəy, bundan öncə də qeyd etdiyim kimi, yeri gəlmişkən çox yaxşı sualdır. Əvvəl də qeyd etdiyim kimi, Coursera-nın özündə də biz yeri gəlmişkən bu məsələyə çox önəm veririk. İşçiləri də, öz işçilərimizi də belə qiymətləndiririk. Yəni, nə dərəcədə onlar öyrənməyə həvəslidirlər, ümumiyyətlə yeni səriştələrə yiyələnirlərmi və s. Və apardığımız tədqiqatlar onu göstərir ki, şirkətlərin 35% artıq bacarıq əsaslı yanaşmadan istifadə edirlər. 30% qeyd edib ki, bunu planlaşdırırıq. Digər 30% isə bu barədə düşündüklərini ifadə etmişdilər. Odur ki, bu proses çox böyük sürətlə baş verir. Artıq şirkətlər əməkdaşları işə, daha doğrusu namizədləri işə qəbul edərkən və əməkdaşlarını qiymətləndirərkən bacarıqlara, yəni işçilərin bacarıqlarına, səriştələrinə böyük önəm verirlər. Və bu davamlı prosesdir. Yəni işçini qəbul etdi, tamam. Razı oldu. Amma sonra bütün proses boyunca, karyerası boyunca, həmin təşkilatda, şirkətdə çalışdığı müddət boyunca onun bacarıqlarını qiymətləndirməkdə davam edirlər. Və burada iki məsələ, iki məqam olduqca önəmlidir. Hansı bacarıqlara artıq sahibdir və hansı öyrənmə qabiliyyəti var həmin o şəxsin, əməkdaşın. Yəni, nə dərəcədə artıq o universitet məzunu olub, işə qəbul olunarkən hansı bacarıqlara sahibdir və hansı öyrənmə qabiliyyəti vardır. Və mən sizə bir şey deyim ki, artıq minlərlə bizim Coursera-nın məzunları, bizim platformadakı olan kursların məzunları işə qəbul olubdur işçilər tərəfindən və bizim Coursera-da olan iştiraki da bir qiymətləndirmənin bir elementi kimi qəbul edirlər şirkətlər. Yəni, baxırlar ki, ərizəçilər, namizədlər bu kurslarda iştirak ediblərmi Coursera-nın platformasında? Cənab Maajioncalda, biraz da ali təhsil müəssisələri barəsində danışaq icazənizlə. Bəs ali təhsil müəssisələri həm tələbələrin, həm də gələcək işə götürənlərin tələblərinə cavab verməsi üçün kurikulun təkmilləşdirilməsi istiqamətində hansı addımlar ata bilərlər? Ümumiyyətlə, təhsil imkanlarına çıxışın genişləndirilməsində sektorlar arası əməkdaşlığın əhəmiyyəti haqqında nə demək istərdiniz? Well, thank you, Jeff. We would like to shift the focus on the higher education facilities, on the universities, in terms of making sure that the curriculum fits into the requirements and the demands of the employers in the modern employment markets, and particularly when it comes to the cross-sectoral cooperation. Since the economies and particularly the sectors of the economy nowadays are getting very much interrelated. So what do you think about it? I think it's really important to bridge higher education and industry. When you look at the Holland IQ, it's a research firm, they surveyed global universities around the world, and they said, what are your top challenges? Number one was digital adoption. So schools are struggling to figure out how to use technology to change the way that they teach. Number two was budget and funding. And number three was keeping up with employer demands on what they're looking for in graduates. Now, the way that we deal with this, and I think it's really the only way to resolve this, is to integrate industry
into higher education. We do this by bringing courses and projects from industry into career electives at schools, but also because we have thousands of businesses using Coursera to train their employees on certain skills for certain jobs. We call these skill sets. We can bring those skill sets into a university and say, oh, the project managers in industry, people who have that job, here are the skills that they are learning. Here are the tools that they are using. You as a student can actually benchmark your skills against skills of people who actually are employed in those jobs. That bridging between industry and universities, I think, is where we need to go. And that's what Coursera is trying to help facilitate, is that collaboration. Cəfər bəy, bu sualın cavabı ali təhsillə sənayeni bir-birinə calamaqdan keçir. Yəni orada bir o körpünün təmin olunmasından gedir. Aparılan tədqiqatlar ona dəlalət edir ki, xüsusilə qlobal universitetlər, yəni aparıcı universitetlərə belə bir sual verilmişdir ki, çünki xüsusilə bu təhsil sayəsində IQ-nun formalaşmasında böyük töhfəsi olan universitetlərə soruşmuşlar ki, sizin üzləşdiyiniz ən başlıca çətinliklər, ən başlıca çağırışlar nədir? Bu çağırışlar arasında universitetlərin cavabı belə olmuşdur ki, birinci, rəqəmsal uyğunlaşma məsələsi. Biz əziyyət çəkirik, onlar qeyd etmişdilər ki, tələbələrin və müəllim heyətinin bu rəqəmsal uyğunlaşma prosesində çətinlikləri olur. Yəni, müasir rəqəmsal texnologiyalardan təhsil zamanı istər tədrisdə, istər öyrənmədə istifadə. İkinci məsələ büdcə məsələsidir, onların qeyd etdiyi problem çağırış. Üçüncü məsələ isə işə götürənlərin, yəni sənayenin, şirkət və müəssisələrin tələbləri ilə məzunların biliyinin çarpazlaşması, bunların bir-birinə uyğunlaşması, uzlaşması məsələsi və biz Coursera olaraq həmin bu köprü rolunu oynayırıq. Yəni, ali təhsil ocaqlarından şirkətləri bir-birinə uzlaşdırırıq. Yəni, tədris olunanlarla, ali təhsil ocaqlarında tədris olunanla yerlərdə, sənayedə tələb olunan bacarıqları, biliyi bir-birinə uzlaşdırırıq və hətta bundan da əlavə edeyim sizə ki, istər deyək ki, layihə meneceri olsun, düzdürmü? Əgər ali təhsil ocağına, universitetdə bu tədris olunursa, biz onlara müqayisə etmək imkanı veririk. Yəni, siz nəyi tədris edirsiniz və deyək ki, qabaqcıl şirkətlərdə layihə menecerinin vəzifə və öhdəlikləri nədir və hansı keyfiyyətlər onlar sahibdir. Odur ki, bunlar tutuşdururlar. Baxırlar ki, bizim verdiyimiz bilik, bizim o tədris proqramımız, kurikulumumuz nədir? Və istehsalatda birbaşa olaraq layihə menecerinin sahib olduğu, yəni söhbət təbii ki, indi təcrübəli layihə menecerlərinə gedir, onun biliyi və savadı nədir? Bunlar nə dərəcədə bir-birini tamamlayır, nə dərəcədə bir-birinə uyğundur? Yəni, biz bir növ o müqayisəvi təhlil, etalon təhlil imkanlarında, müqayisə imkanlarında qazandırırıq və qeyd etdiyim kimi sənaye ilə təhsil arasında köprü rolunu oynayırıq. Cənab Maajioncalda, dəyərli fikirlərinizi paylaşdığınız çox sağ olun. İndi isə icazənizlə biraz da süni intellekt barəsində danışmaq faydalı olardı. Süni intellektin yüksəlişi ilə onun təhsilə və işlərə təsirlə bağlı məlumdur ki, müəyyən narahatlıqlar var və gələcəkdə bu texnologiyanın təhsilin sektorunu və iş bazarını dəyişdirməsini necə görürsünüz və potensial nəşləri aradan qaldırmaq və bu tip texnologiyanı sinifə effektiv şəkildə daxil etmək üçün nə etmək olar və biz hazırda chatbotlarla üzrəyik və hətta bir çox tapşırıqları onlar uğurlu bir şəkildə icra edirlər. Jeff, we'd like to focus now on AI, on ML and AI, and so with the rise of artificial intelligence, there are concerns about its impact on the education and jobs and humanity. How do you see this technology changing the education sector and the job market in the future? What can be done to overcome the potential consequences and effectively incorporate this type of technology into the classroom, particularly with a rising number of the chatbots, and the chatbots, they are producing new opportunities, new projects on the one hand. On the other hand, there are also concerns about its impact on the education and jobs. There's no easy answer. AI has entered a new domain. It's the same basic principles of basically prediction, algorithms that predict things.
But now what they can predict is words. And so that allows them to generate language. And with that, they can generate ideas. They can predict sounds. And so now they can start generating voices and generating music. They can predict pixels. And so they can start generating images. And once you generate images, you can start generating videos. And so generative AI is based on the same fundamental techniques of AI, but I think it's going to have a much bigger impact on society, because historically only humans generated language, and only humans generated music, and only humans generated video and visual art, and now computers can do that as well. It's going to have a big impact on jobs. Because before, we would think about more machines. Any task that is repeatable, a robot could automate. But now, any task that is cognitively predictable, a computer can generate. So it's going to have a very big, AI is going to have now a big impact, not just on manufacturing jobs, but also on knowledge jobs. Especially anyone who works in media, anyone who works in language, sound, or visual is going to have a big impact. So that's going to be hard. I think another big problem that we need to worry about is that when computers can generate language and videos and sound, they can manipulate people. They can misinform people. So social media has already been very difficult in trying to manage, what people say and whether it's true or not. But when computers can start lying on social media very effectively, it will be easier to manipulate people and to misinform people. Now, another thing to worry about, sorry, but there is a lot to be concerned about, is if you look at what happened when machines started doing physical things, we created cars, and now we drive in cars. We don't walk as much. Our muscles are not as strong as they used to be because we rely on technology to do jobs that our muscles used to do. Well, when machines can do what our brains do, if we rely on machines to do things that our brains do, and we use them to think for us, we will be more vulnerable to that kind of misinformation and manipulation. And we might not use our critical thinking as much to separate what's true and what's not true. So I do think that there are many challenges of this technology in terms of job displacement and in terms of manipulation and misinformation. There's also people worry about control systems where if AI is making decisions associated with weapon systems or other critical systems, then the AI might make decisions that are not good for humans. They might have these systems do things that are not in the interest of humans. And so people worry about AI managing control systems, especially what I call kinetic control systems, like military control systems. So there's a lot to be concerned about. In terms of now there's good things too. I mean, it's going to provide much more access to education, much more personalized education, much more job relevant education, more job opportunities for people who learn. So there's many good things about this, about AI as well. Now, how do we regulate or manage the risks associated with AI? I do think that a lot of it comes down to government, in my opinion. And here's why. AI gives companies a big advantage. Companies are always looking for advantages. That's what they do. Companies look, how do I create a better product for a lower cost to get more customers? Like that's basically what companies do. What governments do is they say, okay, you can pursue your corporate interest, but it has to be within a set of rules and regulations that protect society. So governments need to, in my opinion, think about and create new sets of rules and regulations
to protect society and protect individuals so that companies can use AI, but there are boundaries and there are restrictions on how it can be used. And so, you know, a lot of people have been saying for years that governments like what Europe did with GDPR, they created privacy rules that said, okay, you can offer digital services, but you have to abide by certain rules of privacy and data rights. I think the same thing needs to be true for AI. Oh, poor me. Whatever AI does, please leave alone the words generating. I need my job. Cəfər bəy, deməli belə, bilirsinizmi? Biz artıq deyə bilərik ki, süni zəka yeni bir mərhələyə qədəm qoyubdur. Əvvəl necə idi? Yəni əslində baxanda təməl heç nə dəyişməyibdir. Yəni süni zəkanın işləmə prinsipi yenə də alqoritm əsasındadır. Yenə də öngörmə və alqoritm əsasındadır. Amma əgər əvvəl öngörmə və alqoritm idisə, yəni daha çox öngörmədən ibarət, daha çox proqnozdan ibarət idisə, indi artıq süni zəka generativ deyirlər ona. Yəni o hasil edici bir qüvvəyə çevrilibdir. Yəni sözləri hasil edə bilir, sözləri istehsal edə bilir. Bu deməkdir ki, artıq dil funksiyasına da sahibdir. Dil funksiyasına sahibdirsə, o deməkdir ki, ideyaları da irəli sürə bilir. Digər tərəfdən biz görürük ki, süni zəka səsləri də imitasiya edə bilir, səsləri də hasil istehsal edə bilir. Əgər səsləri istehsal edə bilirsə, bu deməkdir ki, musiqini də biz görürük ki, artıq bu da günümüzün reallığıdır. Musiqi də istehsal edir süni zəka, müxtəlif səslər də çıxarır. Digər tərəfdən pikselləri də artıq mənimsəyibdir. Piksel də istehsal edə bilir. Bu isə deməkdir ki, o müxtəlif imajları, yəni müxtəlif təsvirləri, müxtəlif görüntüləri də və həmçinin də videonu da istehsal edə bilir. Bu isə nə deməkdir? Həm sözlər, ifadələr, həm səslər, həm görüntü, bütün bunları artıq süni zəka proqnozlaşdırmaqla məhdudlaşmır, həmçinin də istehsal edir, hasil edir. Yəni, insana xas olan, insan xislətində olan, insana xas olan bu keyfiyyətlər görmə, eşitmə, ifadə etmə kimi bacarıqlara sahibdir. Yəni, biz tamamilə artıq süni zəkanın yeni bir mərhələyə, yeni bir səhifəyə, yeni bir fəsilə qədəm qoyduğunun şahidi oluruq. Yəni, tarixən insanın sahib olduğu bacarıqlara yiyələnir. Bu isə təbii ki, əvvəlki funksiyalardan, yəni maşınların, kompüterlərin təkrarlama funksiyasından daha irəlidir. Yəni, söhbət artıq kognitiv, yəni zehni planlaşdırmadan, zehni istehsaldan gedir. Bu isə qeyd etdiyim kimi, bir sıra sənayilər qarşısında çağırış formalaşdırır, çətinlik yaradır. Bunlar arasında həmçinin media, ənənəvi və sosial media, həmçinin dillə işləyənlər, tərcüməçilər və digərlər də daxildir. Yəni, onlar üçün də bir çağırışdır. Digər tərəfdən bu manipulyasiya imkanları yaradır. Artıq süni zəka sosial mediada, onsuz da sosial mediada yalan və doğru xəbər deyilən bir dilemma var idi. Yəni, sosial mediada sürətlə yayılan xəbərlərin hansılarının doğru, hansılarının isə yanlış olduğunu müəyyən etmək çətin idi. Amma indi təsəvvür edin ki, artıq kompüterlər süni zəka əsasında çox rahat şəkildə sosial şəbəkələrə, sosial səhifələrə bu yalan xəbərləri mahircəsinə istehsal edib buraxa bilərlər və onları müəyyən etmək çətinləşir. İndi baxın, daha da mürəkkəb bir məsələ. Biz süni zəkadan nə qədər çox istifadə ediriksə, bir o qədər də bizim beyin ətalətimiz artır. Yəni, nətər ki, siz maşını idarə edərsiniz, nəqliyyat vasitəsini idarə etdikcə, bir qədər çox idarə etdikcə fiziki cəhətdən geri qalırsınız, əzəliləriniz süslənir, düzdürmü? Bir o qədər də beyniniz süslənir. Əgər maşının deməli, öyrənməsinə, aparatlara, süni zəkaya daha çox yer verirsinizsə, bu da təbii ki, bizim acizliyimizi, yəni insan bəşər övladı olaraq acizliyimizi artırır həmin süni zəka qarşısında. Yəni, müəyyən bir süskünlük, müəyyən bir ətalət formalaşır. İstər fiziki cəhətdən, istərsə zehni cəhətdən. Digər tərəfdən isə, məsələ daha da şiddətlənir, süni zəka artıq qərarlar qəbul edir insanların əvəzinə və hələ əgər siz bunu hərbi sənayeyə köçürsəniz, əgər söhbət silahlardan, əgər söhbət strateji əhəmiyyətli qərarların verilməsində süni zəkandan istifadədən gedirsə, bunun fəsadları daha ağrılı, daha acınacaqlı ola bilər. Tamam, bu zaman nə etmək lazımdır? Təbii ki, indi bir şey də deyim, süni zəkanın faydaları da çoxdur. Yəni, tam qaranlıq deyil. Digər tərəfdən təhsil imkanlarını artırır, digər tərəfdən daha təhsilli olaraq daha da çox iş imkanlarını, şirkətlərin imkanlarını yaxşılaşdırır.
Hə, soruşa bilərsiniz ki, yaxşı Cef, bəs bunu necə tənzimləmək olar? Mütləq tənzimləməlidir hökumət. Burada dövlətlərin, hökumətlərin rolu bu sahəni tənzimləməkdir. Bir halda ki, təbii ki, şirkətlər çalışacaqlar ki, xərclərini mümkün qədər çox azaltsınlar, rentabilliyi artırsınlar, öz istehsallarını və gəlirlərini artırsınlar. Olsun, hökumət bunun müqabilində şərt qoysun, müəyyən bir hüdudlar qoysun ki, siz bu parametrləri, siz bu qaydaları aşmamalısınız, keçməməlisiniz və vətəndaşların hüquqlarını təmin etməlisiniz. İstər məxfilik olsun, məlumatların məxfili, istər özəl həyat olsun, istər digər məqamlar olsun. Yəni, bunlar mütləq olaraq hökumət tərəfindən tənzimlənməlidir. İstər şirkətlərə münasibətdə, istər ümumiyyətlə süni zəka ilə bağlı olaraq. Yəni, bu kreativlik öz yerində qalmalıdır, amma o qaydalar, normativ aktlar, tələblər də vətəndaşların müdafiəsi naminə istifadə olunmalıdır. Cənab Maajioncalda, elə bu yerdə yeri gəlmişkən, məncə süni intellektin güclü rəqibləri var. Bizim tərcüməçimiz kimi, onu da məncə bu yerdə alqışlamağa dəyər. Onu da sizə alqışlayırıq sizinlə birlikdə. Teşekkür ederim Cəfər Bey. Not sure I should translate this, but that was a big kudo to interpreter. You said there is a very strong rival of the artificial intelligence, just like our interpreter, who can stand this competition in the face of the future. You're doing a great job, Metin. My pleasure, sir. Və son iki sualı icazənizlə ünvanlamaq istəyirəm. Öz liderlik təcrübənizə əsaslanaraq qlobal uğur əldə etmək istəyən insanlara nə demək istərdiniz? Last two questions, Jeff, if I may. Based on your own leadership experience, based on your career path, what would you say to people who want to achieve global success? Well, I thought you were going to say personal success. I think in terms of anyone who's leading a company, if there's a leader of a company that wants the company to be successful, I would say two fairly obvious things. Number one is that the world is changing faster and faster. Building an organization that has agility and has employees who can learn and be agile and change to adapt to new circumstances is critical. The second thing I would say is, as a leader, you need to commit yourself, as I have, to learning and changing and growing as a leader, because leadership is getting more important and more challenging. Leadership is about trying to understand and define a vision for the future, and then help people and support people in making the changes needed to arrive at that future state. When things are changing faster than ever, and when the future is less certain than ever, it is more important and more difficult than ever for leaders to do their jobs well. Cəfər bəy, mən düşünürdüm ki, siz qlobal yox, fərdi soruşacaqsınız. Yəni, nə məsləhət görürəm. Amma mən belə deyim də, bilirsinizmi, getdikcə sürətlə dəyişən dünyanın biz sakinləriyik. Yəni, hər gün dünyanın dəyişmə sürəti artır və qeyd edəcəyim iki məsələ düşünürəm ki, kifayət qədər aydındır, yəni göz qabağındadır. Mən bunu xüsusilə şirkət liderləri üçün cavablandırıram. Hansı iki keyfiyyət mütləq olmalıdır? Birinci, sürətlə dəyişən dünyanın tələblərinə eyni sürətlə ayaqlaşmaq, eyni sürətlə bu tələblərə cavab vermək və dəyişməyə hazır olmaq qabiliyyəti, o çeviklilik olmalıdır. Operativ şəkildə, sürətli şəkildə adaptasiya bacarığı, uyğunlaşma bacarığı olmalıdır. Yeni şəraitə, yeni yaranmış vəziyyətə uyğunlaşma, bu çox kritik, yəni həyati əhəmiyyətə sahib olan bacarıqdır. Təşkilatda bu olmalıdır. Bu bir. İkinci tərəfdən eyni xarakterlərə, eyni bacarığa sahib olan liderlər olmalıdır. Liderlər bu şirkətləri öz arxasınca apara bilməlidirlər. Getdikcə gələcəyi bəlli olmayan və yaxud da ki, az bəlli olan gələcək bir şəraitində, bu reallıqda, şərtlərin və şəraitin sürətlə dəyişdiyi bir şəraitdə siz mütləq özünüz də dəyişikliklərə qadir olmalısınız, hazır olmalısınız. Yeni çağırışlara sinə gəlmək bacarığında olmalısınız. Onları ram etmək bacarığınız
imkanınız olmaya da bilər, amma siz o şəraitə uyğunlaşmalı bacarmalısınız ki, digər insanları da öz arxanızca aparasınız və bir vizyon da olmalıdır. Şirkətin bir gələcəyin vizyonu, bir baxışı olmalıdır ki, siz bu baxışı insanlarla paylaşa biləsiniz, onları inandıra biləsiniz və həmin o məqsədə doğru öz arxanızca apara biləsiniz. Bu olduqca iki önəmli keyfiyyətdir, xüsusilə indiki sürətlə dəyişən dünyada. Yeri məncə sizin belə bir çağırışınız da var ki, öyrən, dəyiş, böyü. Learn, change and grow. I guess you have this challenge already in place. That's right. Doğrudur. Və bu arada maraqlı bir şərh var burada. Deməli, bir izləyicimiz 13 yaşında olduğunu qeyd edir və bildirir ki, mənim adım Məhəmməddir, 13 yaşım var, proqramist olmaq istəyirəm. 5 il sonra məndən razı qalmağınız üçün indi mənə necə köməklik edə bilərsiniz? Well, Jeff, there is a question from our young member of the audience, Mohammed. He is 13 years old, and he says, I want to be a programmer. So for me to become a programmer in the future, in 5 years' time, to be kind of the self-satisfied, self-contented, what do you think, I need to develop? What are those expectations? There will be expectations associated with your basic understanding of computer programming, data structures, logic. There will be some expectation that you know how to use certain programming tools and techniques, which is the way that you implement code. But a final thing I will say is that AI, within 5 years, AI will radically change the job of a computer programmer. So to some degree, Mohammed, you're very lucky because you are going to be the next generation of programmers who use AI to help them do their programming. I would recommend you, of course, you go to school and take the classes in school, but also come to Coursera and take courses on Coursera and just realize that the world of programming is going to be changing dramatically with AI. And so be curious and play with the new things. Pretend that it's a video game and you don't know what the next level is going to be. But the interesting thing and the fun thing is exploring those new levels when you get there. Bizim bu gənc dostumuza, Məhəmmədə məsləhətim odur ki, ilk öncə data ilə bağlı, verilənlərlə, məlumatlarla bağlı bazı təməl biliyə sahib olsun. Yəni datanın strukturudur, məntiqidir, bunları mənimsəsin, proqramlaşdırmanın əsas təməl prinsipləri və strukturu, həmçinin də proqramlaşdırma üsulları ilə tanış olsun, yəni məlumatların kodlaşdırılması, hansı kodlardan, hansı dillərdən istifadə olunur. Amma Məhəmməd, mən sizə bir şey deyim, 5 ildən sonra proqramlaşdırma süni zəka vasitəsilə, onun sayəsində tamamilə dəyişəcəkdir. Yəni 5 ildən sonra süni zəka proqramlaşdırmanı təməldən dəyişəcəkdir. Mən bunu sizə deyə bilərəm. Odur ki, bir tərəfdən sizin bəxtiniz gətiribdir. Çünki yeni nəsil proqramçılar artıq yeni proqram dilləri ilə, yeni vasitələrlə işləyəcəklər. Odur ki, mənim sizə tövsiyəm odur ki, siz yaxşı tədris almaqda, yaxşı öyrənməkdə davam edin, məktəb kursunu bitirin və bu prosesə proqramlaşdırma bir video oyun kimi yanaşın. Video oyunda necədir? Oynayırsınız video, onun pillələri var, onun çətinlik səviyyələri var. Siz bir-bir həmin o çətinlik səviyyəsini keçdikcə yenisi ilə tanış olursunuz, amma bilmirsiniz ki, növbəti səviyyədə sizi nə gözləyir. Bax, proqramlaşdırma da bir növ elədir. İndi süni zəka kimi siz onun təməllərinə bələd olursunuz, amma növbəti mərhələlərdə daha da həyəcan verici sizi yeniliklər gözləyəcəkdir. Ümid edirəm ki, bu proses sizin üçün faydalı və əyləncəli olacaqdır. Bilirəm, reqlamenti keçmişik, amma çox üzr istəyərək proqramımızın ənənəvi bir sualını verib proqramı yekunlaşdırmağı istəyərdik. Cənab Maajioncalda, təhsildəki yeni çağırışları 8 güşəli ulduzla müqayisə etsək, sizcə belə bir ulduzun küncləri nədən ibarət olar? Daha doğrusu köşələri nələrdən ibarət olar? Və dəyərli vaxtınızı ayırdığınız üçün və zəngin təcrübənizi bizimlə paylaşdığınız üçün sizə dərin təşəkkürümüzü bildiririk. Jeff, thank you for compromising. I know that we went beyond the time limits of the program, but thank you for bearing with us, relating us. So last question of the program, this is a traditional question, by the way. If we compare the new challenges in education with an 8-pointed star,
what do you think the corners or the angles of such a star will be, education-wise, of course? If we compared education to an 8-sided star, Yes. what would be how acute would the angles be? Absolutely. Yep. Oh gosh, I would prefer something that would be 25%, maybe 25 degrees. Gəlin belə eləyək də 8 bucaq yox, deyək ki, əgər 100-dən 25%-nə götürsək, yəni o 4 bucaq, yəni 25%, əgər belə bir imkan versəz, mən çalışaram cavablandıram. Of course. Buyurun. Please, Jeff, of course. I'm sorry, I'm not sure I understand the question. Well, the question is, you know, since this 8-pointed star is a national emblem Yes. of the coat of arms of Azerbaijan and on the national flag. So what do you think, you know, if we compare that star with the challenges in the education, what those challenges would be? Not necessarily the 8 challenges, it may be less. Maybe more. I see. Yes. Okay. So here's what I think the challenges could be. The world is moving quickly, and Azerbaijan has an economy that is heavily based on, you know, oil and natural resources. The change that will happen to the world will also happen to our energy sources. And that means not just individuals and not just companies, but also countries and governments will have to adapt. I do think, as I said, that education is the key to resilience, prosperity, and human flourishing. So I think that the education system in Azerbaijan will be the star of success in Azerbaijan's future. Bilirsiniz mi, mən belə deyərdim, Cəfər bəy, dünya sürətlə inkişaf etməkdədir və bu həmçinin də energetika sahəsində özündə ehtiva edir. Azərbaycan məlum səbəblərə görə Azərbaycanda neft və qaz sənayesi xüsusilə önəmə, xüsusi çəkisi böyük olan bir sahələrdir. Amma düşünürəm ki, enerji resursları baxımından, enerji daşıyıcıları baxımından tək şirkətlər deyil, həmçində ölkələr də artıq reallıqlara adaptasiya olunmaq, uyğunlaşmaq məcburiyyətindədirlər və bu baxımdan Azərbaycan üçün təhsil həmin o 8 güşəli bir ulduza bənzəyir. Yəni burada təhsil Azərbaycanda istər ölkənin və iqtisadiyyatın şoklara, müxtəlif təsirlərə davamlılığı, dayanıqlığı baxımından, istər insanların rifahı və güzəranı baxımından həmin o ulduz rolunu oynayacaqdır. Məncə də ulduzun bütün köşələrində sizin əsas cümlənizi qeyd edə bilərik. Maraq göstərmək öyrənməyin xüsusi source'udur. Çox sağ olun. Curiosity is the special source of the education. I believe this is the formula that could pave the way, you know, just like a shining star. I agree. Təşəkkür edirik. Çox sağ olun. Thank you so much, Jeff. Ayrıla bilərsin. We are very grateful. Thank you. You can leave now. It was a privilege to host you. Thank you for having me, Jafar. And thank you, Martin. You did a fantastic job. My pleasure, sir. All the best. Okay, bye-bye. Bye-bye. Əziz izləyicilər, biz proqramımızın ənənəsinə sadiq qalaraq bir sonda hekayəni dilə gətirmək istəyirik. Bir il biz ağaca dırmaşmaq istəyəndə yoldaşları ona gülürlər ki, görmürsən, ayır biz, ağac hələ tumurcaqlanmayıb. Niyə vaxtını boş yerə sərf edirsən? Onsuz da şirə çəkə bilməyəcəksən. İrbiz cavab verir ki, mən ağacın zirvəsinə çıxana qədər bütün ağaclar tumurcuqlanacaq. Təbiət oyanacaq və beləliklə tumurcuqlardan şirəni çəkəcəm. Əziz yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri həm özünün, həm də ətrafın potensialını düzgün qiymətləndirməkdir, elə deyilmi? Növbəti yeni çağırışlarda görüşənədək. Təbiətin canlandığı bu vaxtda təhsil, özünün inkişaf maraqlarınızın həmişə canlı olması diləyilə. Təşəkkür edirik. Buyurun, Məkin. Well, there is a little story at the end of the program. When a snail tries to climb a tree, his friends laugh at him, saying that the tree hasn't sprouted yet and he is wasting his time and won't be able to draw juice anyway.
The snail replies that by the time I get to the top of the tree, all the trees will sprout, and I will draw the tree sap from the shoots. Dear new challengers, perhaps one of the main challenges to correctly assess the potential of both yourself and the environment, particularly at the time when the spring, when the nature is blooming. Isn't it so? So thank you, dear new challengers. See you next time in new challenges. Bye-bye.